Hamıya salamlar. Bugün sizinle uşaqlarınızı məktəb çantasına, səhər süfrənizə qoymaq üçün uşaqlarınızın və özünüzün də çox bəyənəcəyiniz az mayalı, əla bir xəmirlə qul tükü kimi yüngül, pambıq kimi yup-yumşaq, çox ləzzətli ürək bulkalar hazırlayırıq. İnsan bu bulkaları yedikcə yemək istəyir. Hazırlasanız özünüzdə görəcəksiniz. Super ləzzətli bir sözlə möhtəşəm bulka xəmrimizi yoğurmaq üçün 700 qram, yəni 200 ml stəkanla 5 dolu stəkan üstə gəl 2 xörək qaşığı un götürmüşük. Unun çox hissəsini yoğurma qabına əlavə edirik. Bir hissəsini saxlayırıq ki, sonradan yoğurmaq üçün istifadə edəcəyik. Unu ələmişik. Unlar müxtəlif olur. Ona görə də unu əlavə edəndə ehtiyatlı olun. Çox əlavə edib xəmri bərkitməyin. Bizə yumşaq xəmir lazımdır. Onun üzərinə 3 dolu xörək qaşığı, təpələmə dolu xörək qaşığı şəkər tozu və yarım çay qaşığı duz əlavə edib qatdıqdan sonra bura 10 qram yaş mayanı ovub əlavə edirik. Əgər quru mayadsa, bundan 3 dəfə az. Yəni, 1 silə çay qaşığı əlavə edin quru mayanı. Yəni, bir çox da dolu olmayan çay qaşığı. 1 ədəd yumurtanı çalıb əlavə edirik. 3 dolu xörək qaşığı gülab əlavə edirik. Gülab yoxdursa, qida üçün nəzərdə tutulan gülabdır bu. Gülabı əslində reseptində romdur. Biz onu milliləşdirib gülab eləmişik. Gülabı siz suyla və yaxud da südlə əvəz edə bilərsiniz. 1 dolu xörək qaşığı limon suyu, 110 qram bir balaca xam ərinmiş kərə yağı və 320-330 ml ilıq süd əlavə edib yumşaq bulka xəmiri yoğururuq. Südü siz yarı su, yarı süd də eləyə bilərsiniz. Adətən bulka üçün yoğurduğumuz kimi yumşaq, ələ yapışmayan xəmir yoğurduq. Xanımlar, çalışın bacardığınız qədər az mayadan istifadə edəsiniz. Çünki çox maya elə yaxşı bir şey deyil. Orqanizmdə tədricən xəstəliklərə gətirib çıxarır. Az maya ilə də gözəl nəticə əldə eləyə bilərsiniz. Yetər ki, xəmri əlinizin altında yaxşıca yoğurun, əlinizin istisini verin. Xəmrin üzərini örtüb gözlədirik ki, mayalansın. Xəmirimiz mayalandı, indi onu silindir formasına salıb, təxminən 112 qramlıq 12 hissəyə bölürük və onları kündəliyib yığırıq. Kündələrin hamısını tutduqdan sonra ilk tutduğumuz kündədən başlayaraq xəmiri açırıq. Arasını kərə yağı ilə yağlayıb, şəkər dozu səpib, rulet şəklində bükürük və qatlayıb bir tərəfini biraz kəsib açırıq və ürək formasında olur. Xəmirin arasını yağlamaq üçün 40 qram kərə yağını xam əritmişik və bir də 3 dolu xərək qaşığı şəkər dozu götürmüşük ki, arasına səpik.
sevimli ürəklərimizin hamısını hazırlayıb 6-6 soba listinə düzmüşük. Bir-birinə çox yaxın qoymayın ki, bunlar artacaqlar, şişib bir-birinə yapışmasınlar. Digərlərini hazırlayana qədər ilk hazırladıqlarımızın üzərini örtüb gözlətmişik ki, yer mayası alsınlar, biraz köpsünlər. O vaxta qədər sobanı da yandırıb 180 dərəcəyə gətiririk. İndi ilk hazırladıqlarımızın üzərinə yumurta sarısı çəkib sobaya veririk. Sobalar müxtəlifdir. Bizdə qaz sobasıdır. Köhnə qaz sobası 180 dərəcədə bişiririk. Bulkalarımızı sobadan çıxartdıq. Bir azcıq soyuyublar. Bizim yoğurduğumuz xəmirdən 12 ədəd iri bulkamız alındı. Hamısı da buradadır. Çox gözəldirlər. Qut kimi yüngül, yup-yumşaq. Bir şey də əvvəlcədən deyim ki, siz bunu bir dəfə hazırlasanız, sonra çox yorulacaqsınız. Çünki hər gün sizdən bu bulkaları hazırlamağınızı istəyəcəklər. Yəni, insan yedikcə yemək istəyir. O qədər ləzzətlidir. Əgər inanmırsınızsa, hazırlayın özünüz görün. Çox ləzzətlidirlər, mütləq hazırlayın. Əgər videonu bəyəndinizsə, amma bir şərtlə ki, videonu sona qədər diqqətli izləyin ki, heç bir nüansı qaçırmayasınız. Əgər videonu bəyəndinizsə, like etməyi, şərh yazmağı da unutmayın. Şərhlərinizi gözləyirik. Sürələriniz bol ruzulu, bərəkətli olsun. Hələlik.